Azərbaycanda uşaq pulu məsələsi yenidən gündəmə gəlib. Belə ki, övladı olan ailələrə sosial yardımla uşaq pulunun bir də yenidən. Azərbaycanda uşaq pulu məsələsi yenidən gündəmə gəlib. Belə ki, övladı olan ailələrə uşaq pulunun verilməməsinə əsas səbəb kimi onlara müəyyən sosial yardımların edilməsi göstərilir. Təklif olunur ki, ünvanlı sosial yardımlar ləğv edilsin, əvəzində isə hər bir ailəyə uşaq pulu verilsin. Bununla bağlı onlara paytaxt sakinləri arasında sorğu keçirdirik. Ünvanlı sosial yardım biz yazmışdıq, heç bizə vermədilər. Nə mənim yoldaşım işləyir, nə mən, hər kimizin 62 yaşı var. Amma indi də deyirlər ki, uşaq pulu versələr çox yaxşı olar. Valideynlər çox əziyyət çəkirlər uşaq pulu. Heç olmasa versələr, onların pampers pulları, nə bilim, yemək pulları, bunlar hamısı çox bahadır. Versələr yaxşı olardı. Fikirləşirəm ki, hər ailə uşaq pulu versə daha yaxşı olar da. Yəni, hamının elə pula ehtiyacı var. Yəni, sosial yardım elədir ki, bəzilərinə düşür, bəzilərinə düşmür. Amma uşaq pulu elədir ki, hər ailəyə lazım olar. Bəs xanım siz? Yardım verir 180 manatı, amma mən uşaqlarım heç bir işləmir, heç birinə düşmədi. Yazdıq, dedi, gəliriniz var. Harada gəliri var, onu bilmədik. Yaxşı olardı. İstəyirsiniz? İstəyərdik, bəli. Nə üçün ünvanlı sosial yardımı ləğv edilsin bəs? Hamı çünki ala bilmir ona görə. Yəni, bütün hamı istifadə edə bilmirdi ondan, müəyyən səbəblərə görə. Hansı səbəblərdir onun? Mən valla istədik almaq, amma bir çox səbəb çıxdı deyənə ala bilmədik. Amma uşaq pulunun verilməsi hər bir ailə üçün? Olacaq da ona görə. Yaxşı olar da uşaqlar pul versələr. Mən belə fikir işirəm. Siz uşaq pulunun verilməsini tərəfdarısınız? Aynı işinə. Verilsə yaxşı olar. Uşaq pulunu versələr, üzə atası anası bilər ki, bu pulu hara xərcləsinlər. Uşaq pulu mənə elə gəlir ki, indiki dövrdə xüsusilə verilməlidir. Hər uşağı olan, evladı olan ananın ehtiyacı olar ilk günlərdə. Böyük kömək olar mənə elə gəlir ki. Təbii ki, uşaq pulu verilməlidir hər bir ailəyə, çünki indiki dövrdə bir yandan pandemiya olsun, virus olsun, insanları daha da çətinliyə düşər elədi, daha da kasıb insanlar üçün çətin oldu. Bunun üçün mütləq uşaq pulu verilməlidir. Əvvəl yenə birtəhər işlər normal qaydasında gedirdi deyə bəzi ailələr yola verə bilirdi bəzi ev xərclərini, uşaqlara baxım xərcləri olsun. Amma indi vəziyyət daha da kritik olduğu üçün təbii ki, verilməlidir hər bir uşağa uşaq pulu. Dövlətə uşaq böyüdürlər, əsgər böyüdürlər, yaxşı olar. Yaxşı olar da, versələr xoşdur. Nəvələrim var, uşaq pulu almıblar indiyə kimi. Birinin 10 yaşı var, birinin 4 yaşı var. Sonra da ki, böyük nəvələrim də var, birinin 10 yaşı, birinin 13 yaşı. İndiyə kimi pul almayıb bizim. Özə kasıb ailədirlər, güclə yaşayırlar, güclə dolanırlar. Ancaq ki, heç pulsa nə sosial yardım, nə belə uşaq pulu. Столько семей есть, которые остались без работы. Молодые семьи, у которых малые дети. Им никакой помощи нет. Поэтому я и взрослому человеку тоже же надо питаться, не только детям. А то, что вот дают эти даже 190 манат, которые не все получают, я за социальную помощь взрослым и детям. И детям больше, чем взрослым, потому что на детей больше уходит денег. На них не только деньги, они и растут же, и одежду надо покупать. Полгода мы остались на улице, полгода мы не работаем, никакой поддержки нету. Полгода люди, сколько семей на этой почве разошлись. День и ночь скандалы в семьях. Дети маленькие, кормить нечем, поить нечем. А что делать людям? И вот и начинается в семье скандал. Этот скандал переходит во что? В развод.